Üç bucaqlara aid bir məsələ həll edəcəyik. Verilib ki, A, B, C bərabər tərəfli üç bucağında D, Y, Y, C bərabərdir. B, D 8 cm, B, Y 3 cm olarsa A, D-ni tapın. Deməli, A, D-ni tapmaq tələb olunur. Bunu işarəlik bir X-la. Şərtə görə A, B, C üç bucağı bərabər tərəfli üç bucaqdır. Onda qeyd edilir ki, onun bucaqları bərabərdir və 60 dərəcə bərabərdir. D, Y, Y, C-yə bərabər olduğu verilib. Bunu da işarə edirik ki, D, Y bir Y-ə bərabərdir. Onda Y, C də bir Y-ə bərabər olar. Onda birinci qeyd edə bilər ki, əgər deyilir ki, üç bucaq bərabər tərəflidir, onda A, B tərəfi bərabərdir B, C-yə. İndi A, B-nin yerinə yazaq. A, B X və 8-in cəminə bərabərdir. 8 üstə gəl X. B, C isə 3 və Y-in cəminə bərabərdir. 3 üstə gəl Y. İndi əgər Y nöqtəsindən bir paralel xətt çəksək oturacağa, A, C-yə paralel bir xətt çəksək, bu alınan üç bucaq da onlar bərabər tərəfli üç bucaq. Bütün bucaqları 60 dərəcədir. Bərabər tərəfli üç bucaq. Və bir tərəfi də verilib ki 3 cm isə onda bütün tərəfləri də 3 olar. Bunlara da olar 3. Bu bucaq da olar 60 dərəcə. Onda bu biri bucaq bu tərəfdəki bucaq olar 120 dərəcə. 180 çıx 60 olar 120. Bu 3 bucaqdan 3 bucaq A bu nöqtəni bir F ilə işarə etsək A F Y-dən A, F, Y üç bucağından kosinuslar teoreminə görə yaza bilərik D, Y-nin kvadratı, yəni Y-nin kvadratı bərabərdir D, F kvadratı üstə gəl F, Y kvadratı çıxılsın 2 D, F vurulsun F, Y vurulsun kosinus 120 dərəcə. İndi qiymətlərini qoyaq yerinə. DF bərabərdir 8 çıx 3-ə. DF bərabər 8 çıx 3, yəni 5-ə bərabərdir. FY də dedik ki, 3-ə bərabərdir. Qoysunuz 120 də bu mənfi 2 də 1-ə bərabərdir. Qoyaq burada yerinə. Onda Y kvadratı bərabər olar DF-in kvadratı 25 üstə gəl FY-nin kvadratı 9 çıxılsın 2 vurulsun 5 vurulsun 3 vurulsun kosinus 120 də mənfi 2 də 1 bərabərdir. Buradan 2-lər ixtisar gedər qalar 25 üstə gəl 9 üstə gəl burada artıq mənfilər olur üstə gəl olur üstə gəl 15 bərabər 25, 15, 40, topla 9, 49. Buradan belə çıxır ki, Y bərabərdir 7-yə. Mənfi 7-ni götürmürük, çünki məsafəni göstərir. Y 7-dirsə, onda qayıtıb bura qoysaq yerinə, onda 8 üstə gəl, X bərabər olar 3 üstə gəl 10-a, 7-yə. Yəni 10-a. Buradan da X bərabərdir 10 çıx 8, yəni 2 cm. Deməli, cavab 2 cm. Əgər video xoşunuza gəldisə, xahiş edirəm kanala abunə olun və videonu paylaşın.